Tanınmış həkim Əli Nağıyev koronavirusla bağlı fikirlərini bölüşüb. Publika Azın xəbərinə görə həkim bildirib ki, koronavirus əsasən yaşlı insanların həyatına son qoyur və epidemiya qorxusu ona yoluxmaqdan daha təhlükəlidir. Koronavirusla bağlı çox qorxulu məlumatlar yayılır açığı. Bu qorxu özü daha çox öldürmə qabiliyyətinə malikdir, nəinki koronavirusun özü. Nədir koronavirus? Koronavirus SARS deyilən viruslardan da hansı ki, adi qrip viruslarının bir növüdür ki, ağız-yəri zədələmə ehtimalı var. Ehtimalı var, o deməkdir, öyle ağız-yəri zədələyəcək, yox. Hər xəstədə bu olmur və koronavirusdan ölmə faizi bugünkü statistikaya görə dünyada qripdən ölənlərin faizindən çox da yüksək deyil. Ona görə bu qorxulara bu qədər önəm verib, bu qədər özünüzə psixoloji əziyyət verməyin və koronavirusdan ölənlər əsasən yaşlı, ahalı insanlardır, bu da dəqiq statistikanın içindədir. İmmuniteti bir güclü olan, orta immuniteti olan heç kəs bundan ölmür. Gəlin Ümumdünya Səhiyyə Təşkilatının hazırladığı bu cədvələ fikir verək. Cədvəldə COVID-19 koronavirusdan ölüm hallarının yaşa görə qruplaşdırılıb və bu rəqəmlər arasında ümumi virusa yoluxan insanların ölüm göstəriciləri, ölüm faizləri göstərilibdir. Bu xəstəliyə tutulan 0-9 yaş arası insanlar arasında həyatını itirən olmayıb. 10-39 yaş insanlar arasında 0,2%, 40-49 yaş arasında 0,4%, 50-59 yaş arasında 1,3%, 60-69 yaş arasında 3,6%, 70-79 yaş insanlar arasında 8% insan, 80 yaş və yuxarı olan insanlar arasında isə 14,8% insan bu xəstəliyə yoluxan ümumi şəxslər arasında dünyasını dəyişib. Çox böyük faiz deyil bu, varsa təxminən, belə deyək, 3%-dən çox deyil, 3-4% ölüm ehtimalı varsa da, bu, yenə təkrar edəcəm, digər qriplərlə ölüm faizindən çox da fərqli və yüksək deyil.